Ondan sonra rengarenk olacak. Çok maraqlı bir efir sizi gözləyir. Show biznesdə yenə ailən bir-birinə dəydi. O, çox böyük səhv elədim məlidir. Sevilən aktrisa Xuraman Əlizadə ot püskürdü. Tünzalə xanımdan münasibətim yoxdur. Görəsən, iki aktrisa arasında nə baş verdi? Sən niyə çörəyə qarşı belə çıxırsan? Hansı iki məşhur bir-birinə düşmən kəsildi? İllərin dostluğu hansı səbəblərdən pozuldu? 2016-cı ilin magazin hesabatı. Yola saldığımız ildə kimlər nə ilə yadda qaldı? Bu və digər olayların müzakirəsi, Niyam Səlaminin ifaları. Bütün bunları bilmək və görmək üçün sabah ondan sonra bizə baxın.